Bugün o kadar kanunsuzluk olup, o kadar cinayet olup, hasından başlayacağımı, hansını birinci demeyi artık bilmirəm. Hakim, o siz bilmirsiniz, içeride bunlar ne cinayetler törülədirlər, hansı rezilliğe, hansı şerefsizliğe başvurulur. Sizin bunlardan haber, ona göre video görüntüleri göstermirlər. Ona göre koymurlar ki, mide geçsin, içeride bütün olanları çeksinler. Hakim, sifarişçi İlham Əliyevdə onu hamımız bilirik. Hakim, dövlət ittihamçısı, o tırnaq arası zərər çəkənlər, o yalancı... Bunlar hamısı bir çete halında faaliyet gösterebilir bu dönemde. Təsəvvür edin, Tofiq Yaqublu'nun telefonundan bütün videolar silinib. O boyda telefonda cəmi 2 dənə video saxlayıblar. Tofiq Kenan'ın videoları var, bizim videoları var. O boyda videoda cəmi 2 cib. Bütün Facebook silinib, WhatsApp silinib. Adama deyirlər, sən telefona baxış keçirməmsən sən. Bunlar niye silinib? Niye silinib? Bizim bundan vəsadətimiz oldu. Ayın 27-sinə Tofiq Yaqub telefona daxil olmaqla da bağlı. 27-sinə Tofiq Yaqub'un Facebook sayfası silinib. Bu kadar sübutlar, bu kadar faktlar var. Vəkillər vəsadət verir ki, video görüntüləri bərpa eləmək olur da. Ay kişi, səndən nə gedir? Maraqlı deyilsən. Təmin elə bu vəsadətləri, video görüntüləri bərpa olunsun. Bunda da belə görünür ki, hakim tərəfdir. Hakim burada İlham Əliyevi təmsil edir. Dövlət iddiamçısı bugün Tofiq Yaqub Bey 4 tələsik çıxdı yuxarıda, Yerevanla danışdı, tələm tələsik gəldi. 2 dənə söz budulladı, nə sübutlar elan oldu, nə Tofiq Yaqublu ifadə verir bu dönemde. Tofiq Yaqublu öz ifadəsi axıra sal, Tofiq Yaqublu hiçbir imkan sunulmuyor. Tofiq Yaqublu ifadə vermiyor. Tofiq Yaqublu maddi sübutlar göstərilmiyor, sənədlər. Hakim nəsə budulladı, ilk dən 5-10 içəndi səhvə. Budu, budu, budu dedi, sonra dedi ki, istintada mən yekunlaşdım. Tez dövlət iddiamçısı, sən çıxış elə. Dövlət iddiamçısı dedi ki, Tofiq Yaqublu 4-6 ay ciddi rejimli həbs cəzası istədi. Bu qədər şərəfsizliyi olmaz, bu qədər ləyaqətsizliyi olmaz. Şərəfsizliyin də analoğunu eləyirlər, qeyrətsizliyin də analoğunu eləyirlər bunlar. Bunlar üçün heç bir hədd, heç bir sərhəd yoxdur. 5 manat puldan ötürü nədir pensiyaya çıxacaq deyə bu dövlət iddiamçısı hakimə cəsarəti çatıb deyə bilmir ki, mən bu məsələnin həllini məhkəmənin mülahizəsinə buraxıram. Bu və dövlət iddiamçısı bunu demək səlahiyyəti yoxdur. Qorxur ki, onun pensiya vaxtı 18 il iş görüb. O pensiyadan məhrum olacaq, bunun torbasını tikəcəklər. Başa düşmür ki, ay şərəfsiz, sən gedib türmədə çürüyəcəksən. Tofiq Yaqubun üzünə durmaq bu qədər asan məsələ deyil. Hamısına görə cavab verəcəksiniz. Hamısına görə o hakim, hakim burada adam nə qədər simasız olar, adam nə qədər ləyaqətsiz olar, adam nə qədər qeyrətsiz olar ki, bütün məhkəmə Tofiq Yaqubunun bir lehinə bütün elə bir ki oyun oynayır, sizə labirintdir, hər şey önünüzə da sərhəd qoyurlar. Bütün məhkəmə prosesində hər şey belə sərhədli oldu. Bir şeyi təmin eləmədi ki, demirsiniz müdafiə eləmək üçün göstər o anten dairəsini, bilir axı anten dairəsində bütün cinayətlər üzə çıxacaq, bilir axı bütün şey cinayətin əvvəlcədən planlaşdırdığı bəlli olacaq. Necə olur, Tofiq Yaqubun telefonunu deyir, aça bilməmişik. May ayın 20-sinə müstəndi qanunsuz olaraq tək baxış keçirib telefona və əsas gətirib ki, telefonda parol var idi, mən onu aça bilməmişim. Ay şərəfsiz! Sən əgər bu işdən maraqlıydınsa, bu işin səni müstəndi qoyublar. Müstəndi, sən bu işdən maraqlıydınsa, sən özün gəlib bu Tofiq Yaqubunu çağırmalıydın ki, bu telefon, bu da sən aç, göstər sübutları. Və hakim onda şey ki, telefonda heç bir dəlil sübut aşkar olunmadı. Və aşkar olunmaz da, 5 ayda telefonu bütün ələk verə eləmişsin, bütün çirkin sübutları silmişsin. Tofiq Yaqubun qaleriyasının axırıncı olan şey, ayın 20-ci saat 13:30 olan göndərilən nəsə bir şəkildir, nədir, odur. Ondan bu yana heç bir şey yox. O boyda qaleriya cəmi 2 dənə video olub. Siz təsəvvür edirsiniz ki, bir siyasətçinin telefonda cəmi 2 video ola bilərmi? Ən azı bunun çıxışları var, müsahibələri var. Ən azından nəvəsinin videoları var. O boyda videoda təkcə telefonu 2 video saxlayıblar. Bu şərəfsizlər bütün tələm tələsi, harası tələsirlər. Onlar bizdən çox tələsir, amma nəyə tələsirlər bilmirəm. Gəlir budullayır məhkəmə zalı. Budu heç başa düşünmür. Tofiq Yaqubdur, ay kişi saxlayı. Sən nə oxuyursan, mən hələ ifadə verməmişim. Deyir, sən iki dəfə utanmadan, deyir ki, sən iki dəfə ifadə verməkdə imtina eləmişsin. Deyir, mən ifadəni o anda imtina eləmişəm ki, həmin gün mən ifadə vermək istəməmişəm. Gözləmişəm, bütün yalancı şahidlər ifadə versin. Sonra mən, çünki mən ifadə versəydim, sizin bütün yalancı şahidlər o ifadənin üzərində artıq mətn qurulacaqdı, ona uyğun cavab verəcəkdi. İndi tələm-tələsi qaçır. Hətta hakim belə otaqdan elə qaçır ki, birdən mən ona söz deyərəm. Ona deyilən söz, getsin ailəsi, arvadı, uşağı, utan.
utansınlar ki, necə ataları var, necə babaları var. Mən utandığımdan o kişinin zəhər, mənim babam olsa yeməyinə çıxan zəhər qatıb öldürərdim onu. Adam bu qədər şərəfsiz olmaz, adam bu qədər ləyaqətsiz olmaz, şərəfsizlər. Növbəti məhkəmə. Hökm oxunacaq. Sabah saat 11-dədir növbəti məhkəmə. Son hakim vəkilləri üstə durublar ki, tez onun çıxış eləyin, tez onun çıxış eləyin. Ata deyir ki, hara tələsirsən, hələ biz mən ifadə verməncə sübutlar sunulmayıb, təqdim olunmayıb, maddi sübut. Telefonu maddi sübut kimi göstərməyiblər. Telefonu qanunsuz olaraq saxlayıblar. Amma indi cinayət işinə gəldi, bari bu telefon maddi sübut uymuş. Bəs maddi sübut uyduysa, bu niyə əvvəldən maddi sübut kimi qeydə alınmır? Qeydə alınmadı, çünki bilirlər axı, bütün görüntülər o telefondan. Telefonu siliblər, hər şey indi arxaya. Bunu maddi sübut kimi məhkəməyə təqdim eləyiblər. Heç bir şey olmadı. Hakim 2 dəqiqənin içində heç bir zəhmət qaldığı. 2 dəqiqənin içində gəldi, oxudu. Heç elan eləmədi ki, mən istintaqı yekunlaşdırıram. Nə bir vəkildən soruşdu ki, ay vəkil, mən istintaqı yekunlaşdırmaq istəyirəm. Fikriniz nədir? Münasibətiniz nədir? Ataya deyir, bəs verir sənə və sadə, sənə münasibət mi? Sən adam ol, deyir, bu qədər şərəfsiz olmaz, bu qədər ləyəqətsizlik olmaz. Axı, hər şeyinə bir səddi var, adamın bir ləyəqəti olar, adam bir mənim, adam bir özünə bir şeydə hörmət qoyar. Bu qədər ucuza var mı? Özünüzü bu qədər ucuz satmayın, bu qədər ucuz satmayın özünüzü. Allah lənət eləsin. Şərəfsizlər.